Salamlayıram hər birinizi, əzizən vətənlər. Deməli, İlham Əliyev tutalım ki, bizim haqqımıza girib özünü prezident seçdirir. Yani saxta yollarla, filan yollarla, beş məkanlarla. Bu öz yerində. Amma burada başqa bir məqamda var axı. İlham Əliyev həmin bu prezident vəzifəsini icra etməmişdən öncə nə edir? Bəli, and içmə mərasimi keçirdilir. Yəni bu dünyada belədir. İstər baş nazir olsun, istər prezident seçkiləri olsun. Ondan sonra hər bir seçilən adam and içmə mərasimi keçirdir. İlham Əliyev də bu mərasimdən geri qalmır. Yəni birinci nə edir? Əlini ilk olaraq Azərbaycan Konstitusiyasına basaraq and içir. Azərbaycan Konstitusiyası da elə belə bir şey deyil axı. Bu Elza Seyidcahanın hansısa şeirlərinin kitabı deyil. Bu bizə də böyük bir anlayışdadır. Çünki bütün bizim qanunlarımız Konstitusiyamızla tənzimlənir. Baxırıq, görürük ki, Azərbaycanda hansı qanunlar işləyir? Heç biri. Adi insanların fundamental azadlıqları belə təmin olunmur. Yəni, mən bu arada çox danışmışam, bunu qoyuram qırağa. Keçirəm mənəvi məsələyə. İkinci olaraq, İlham Əliyev əlini Quran-ı Kərimə əl basıb, mənəviyyatdan ötəri and içir. Yəni, Quran-ı Kərim də bizim müqəddəs kitabımız da axı. Bu elə belə şey deyil axı. Əzən vətənlər, Qurana əl basan adam, hamınızdan dönə-dönə üzr istəyirəm, Azərbaycanı böyük bir fahişəxanaya çevirərmi? Görün, Azərbaycan hal-hazırda nə gündədir? Fahişələyin də səbəblərindən biri, yəni 99.9% işsizliklə əlaqədərdir. Bu nədir? Biz deyirik ki, Azərbaycan qadınları, yəni ana vətən deyirik, ata vətən demirik. Azərbaycan qadınları görünlərə sürüklənir. Düzdür, mən zinə məsələsinə çox pis baxıram. Kişi gərək öz ailəsinə sadiq qalsın. Amma qəribi burasındadır ki, qabaqlar bizim Azərbaycan kişiləri gedirdilər, Rusiyada kef çəkirdilər. İndi hansısa biduin ərəblər gəlib Azərbaycanda kef çəkirlər. Bu axı yol verilməzdir. Bizim öz mentalitetimiz, namusumuz, qeyrətimiz bunlara necə yol verir? Bəli, bu səbəbdən olaraq mən bu videonu çəkirəm və sizlərə təqdim edirəm ki, baxın, görün Azərbaycanımızı İlham Əliyev and içərək də belə nə günə qoyub. Azərbaycan qadını ana vətənimizdir. Və digər bir məsələ gənclərimizin məhvə sürüyən narkotiklərdir. Niyə görə narkotiklərin qarşısı alınmır? Baxın, nə qədər gənclərimiz narkotika görə gəncliyini itirib, nə qədər insanlar öz həyatına son qoyub. Narkotik bütün dünyada ən insanları məhv edən bir amildir. Baxın, heç Barcelona'da yaşayıram. Burada da kanapilə dükanları var. Ancaq nəişənin məhsullarına, yəni marihuana məhsulları satılır. Daha sizdə mənə baxışdın, batiddi, şüşədi, nə bilim, banzaydı, krokodildi və digər narkotik maddələri satılmır. Sadəcə olaraq, hansı insanlar ki, artıq narkotika qurşanıb gedirlər, nəişəni alırlar, çəkirlər, onunla şey olurlar. İstər-istəməz hansısa bir kayf tuturlar. Düzdür, mən şəxsən bu yaşa çatmışam, bir dəfə də olsun sigara çəkməmişam. Mən sağlam həyatın tərəfdarıyam. İdmanımızın inkişafını tərəfdarıyam. Gənclərimiz idmanla məşğul olsun, elmlə məşğul olsun. Bəli, bizim bütün mənəviyyatımızı, bütün gənclərimizi məhv aparan narkotiklərdir. Və sədaladığım Azərbaycan qadınlarının bugün düşdüyü bu vəziyyətdir. Yəni, hamıya şamil etmirəm, əlbəttə ki, qurbanım Azərbaycan qadınlarımıza o qədər namuslu, qeyrətli insanlarımız var. Amma bunların da qarşısını almalıyıq. İstər sadaladığım birinci, istər də narkotik.
Bəli, əgər bunları biz yığışdırmasaq Azərbaycanda, Azərbaycanımız demək olar ki, məhv olub gedəcək. Bu qaçılmazdır. Mən ona görə də İlham Əliyevə müraciət edirəm. İlham Əliyev, sən bu qədər idarə edirsən Azərbaycanı, bu qədər iradəsiz adamısan. Sən bu narkotikləri yığışdırmaqda acizmisən. Getir Singapurdan misalı. Singapurda bir dənə adam belə narkotik istifadə edə bilmir. Saudi Ərəbistanı gedir, digər ölkələri gedir. Görün, bir dənə vətəndaş narkotikdən istifadə edə bilmir. A, diktatorlara belə bir şey məxsusdur ki, deyir, küləyin haradan necə əsdiyini belə bu adamlar bilir. İlham Əliyev də özünə sərf edir ki, mən neyin, harada, necə edəcəyini bilirəm. Bu narkotiki yığışdırmağa sənin iradən, əzəmətin, cəsarətin çatmır bir yəm. Yoxsa səni yalnız və yalnız pul düşündürür. Bəli, əzəm vətənlər, bu həqiqətən belədir. Bizim bugünkü iqtidarımızı yalnız və yalnız pul düşündürür. Vətəndaşların maraqları yox. Diqqətinizə görə hər birinizə təşəkkür edirəm. Salamat qalın.